Mövsümlə əlaqədar olaraq fəslə uyğun tərəvəzlərin əkin işləri aparılır. Bu prosesdə bir sıra diqqət edilməli məqamlar var ki, onlara əməl etmədən yüksək məhsuldarlıq əldə etmək heç də asan olmur. Tərəvəzçilik Elmi Tədqiqat İnstitutunun Elmi İşlər üzrə müavini Əlamdar Əskərov deyir ki, tərəvəz bitkiləri əsasən iki üsulla, həm ştillə, həm də toxum qoymaqla yetişdirilir. Lakin keyfiyyətli və bol məhsul götürmək üçün ştil üsulu ilə becərilən tərəvəzlər fərqlənir. Bu üsul daha çox pomidor, badımcan, xiyar və bostan bitkilərinə tətbiq edilir. Maraqlıdır, bəs ştil neçə günə hazırlanır? Ştilin becərilməsi üçün deməli, badımcan çiçəklər, yəni pomidor, biber, badımcan fəslərində adətən 50-70 gün vaxt sərf olunur. Xiyar da digər bostan bitkilərində 45-60 gün sərf edir. Ştil üsulündə toxumun alınması zamanı, daha doğrusu toxumun səhvinin hazırlanması zamanı prosesləri tezləşdirmək üçün toxum əvvəlcədən isladılır. Buna səbəb toxumun cücərməsini tezləşdirməkdir. Bəzən 4-6 və ya 10 günə istənilən nəticəni əldə etmək olur. Ştilçilikdə plastikdən hazırlanmış viollardan geniş istifadə edilir. Toxum həmin hazırlanmış qablara əkilir. Toxumu bezərən zaman orada deməli havalanma rejimidir, rütubət rejimidir, temperatur rejimidir, işıqlanma, onlar hamısı əvvəlcədən tənzimlənir. Tərəvəzçilikdə ştil üsulu ilə bezərilən zaman əsas üstünlük cəhətlərdən qeyd etdiyim kimi bizə lazım olan vaxtda faraş məhsul almaqdır. Ona görə də ştili hazırlayan zaman əvvəlcədən mütəxəssislər hesablamalıdır ki, hansı vaxtda, hansı dövrdə ona ştil lazımdır. Müsahibim deyir, bu işdə vaxt amili vacibdir. Ştil hazır olana kimi onun əkiləcəyi ərazi müəyyənləşdirilməlidir. Əks halda vaxt ötür, ştil həddindən artıq böyüyür. Bu da onun əkiləcəyi əraziyə uyğunlaşmasına problem yaradır. Tərəvəz bitkisinin suvarılma növü də onun məhsuldarlıq qabiliyyətinə təsir edir. Pomidor, biber, badımcan ştillərinin əkini zamanı iki suvarma üsulundan istifadə edirik. Birinci suvarma üsulu şırımla suvarmadır, ikinci damcı suvarma. Şırımla suvarmada su sərfiyyəti daha çox olur, ən azı 2-2 dəfə yarım çox olur və bu zaman cərgərlərinin becərilməsi zərurət yaranır. Sonra alaq otları onlara qarşı mübarizə lazım olur. Lakin damcı üsulunda bu aqrotexnik əməliyyatlar aradan çıxır. Bununla da həm əkinçinin əziyyəti azalır, həm də maya dəyəri aşağı düşmüş olur. Su ilə yanaşı ştilin vaxtında böyüməsi üçün bir sıra mineralların verilməsi də vacib hesab edilir.